İndi siz icazə verin bəy bala. Söyləyə dəvət eləyim və başlayaq. Dostlar, bəyənin, paylaşın, lütfən xahiş eləyirəm. Bugünkü söhbətimiz olduqca vacibdir. Əlin Ağayevə də xəbər eləyin. Əlin Ağayevin istəyənlər, onun dostları, qohumları, bilirəm ki, izləyirlər, biz xəbər eləyin. Otursun, baxsın. Əgər haradasa bir yanlışlığımız olsa, etirazı bildirə bilər. Bəy bala bəy, xoş gördük sizi. Salam, axşamınız xeyir, Qurban bəy. Axirətiniz xeyir olsun. Bəy bala bəy, deməli, mən o gün dedim efirdə, sizinlə söhbətlərdən sonra mənə bir zəng gəldi. Mənə deyirlər ki, xahiş edirik, maraqlanın, soruşun, görün. Bəy bala ki, yadındadır, yadındadır, bilir, bilmir. Onun yasına saqqallı bir adam gəlibmi? Əsən vətənlər, zəng edən adam nömrəsiz telefonda mənə zəng eləmişdi. Söhbəti də belə oldu ki, bəs o zaman həmin o izdən adamlardan biri də mən olmuşam. O prosesə içində mən olmuşam. Adamdan biri mənəm. Bir dənə xahiş edirəm, öyrənin, görün. Biz saqqallı adam tanımadıq bir adam. Gəlib gəlməyib həmin yasa, həmin yasına. Mən soruşdum ki, nə ilə bağlıdır bu, siz kimsiniz, o adam niyə kimdir, niyə gəlməlidir? Dedi, soruşun, dəqiqləşdirin. Ondan sonra mən sizə deyəcəyim ki, nə məsələdir, o adam kimdir, niyə gəlmişdi, onu kim aparmışdı yasa? Bəy bala bəy, belə bir adam olubsun yasızda. Qurban bəy, onu kim, o məlumatı kim verib sizə, çox düz verib. Həqiqi mənada həmin adamın gəlişi, o senari hələ də bugün gözümün önündədir. Mən onu heç unutmadım və bugün də həmin adamı görsən, tanıyaram. Düzdür, nəhayət ki, yasın 40-cı günü Əli Nağıyev gəldi yasa. O bütün işçiləri hamı onu gözləyirdi. Ondan sonra bilmişəm ki, həmin bu günləri Əli Nağıyev yasa gələcək. Əli Nağıyevdən 1-2 dəqiqə sonra belə bir adam, saqqallı, dolu bədənli, bir, amma mənə elə gəlir ki, Azərbaycanlı deyildi. O, Azərbaycanın əsilli deyildi. Mən onu kürtlərə bənzətdim, Türkiyənin kürtlərinə bənzətdim mən o adamı. O adam Əli Nağıyevdən sonra gəldi, 1-2 dəqiqə sonra başqa bir maşınla gəldi, Əli Nağıyevlə bərabər gəlmədi. Əli Nağıyevin yanında da oturmadı. Tam stolun bir küncündə oturdu. Nə dindi, nə danışdı, nə başarılığı verdi. Sadəcə məni kinli-kinli düzdü. Kinli-kinli süzdü sizi. Bəl, axıra qədər heç nə danışmadı, heç bir qurtum su da içmədi, heç çay da içmədi, heç bir söz demədi, gözünü məndən çəkmədi. Mən də Əli Nağıyevdən soruşdum ki, bu adam kimdir? Mən özüm çox narahat edim ki, bu adam kimdir? Yəni, yasa gəldi, ən azı bir insan balası kimi başsağlığı verə bilərdi, daha düzdürməyiz. Gəlmirsən, artıq yas yerinə sən gəlmirsən, girmirsən və yasın sahibi də yanında oturub sənə. Bu adam heç nə demədi. Mən hələ də bugünə qədər həqiqi mənada o adamdan şübhələnirəm. Həmin adam, dostlardan da soruşdum, məni kimi hamı şübhəlidir. O kim idi? Niyə gəlmişdi? Əli Nağıyev onu niyə gətirmişdi? Əgər Əli Nağıyev ehtiyat eləyirsə ki, ora gəlməyə onu gətirmişsə yanında, Əli Nağıyevin bütün işçiləri onu gözlədi axıra qədər. Əli Nağıyev gedəndən sonra oranı tərk elədilər. Mən belə başa düşürəm ki... Bəy bala ki, siz nə bilirsiniz ki, onu Əli Nağıyev gətirib? Yox, mən soruşdum Əli Nağıyevdən. Mən soruşdum ki, Əli Nağıyev, bu kimdir? Dedi ki, mənimlədir. Amma səninlədir, niyə sənin yanında oturmadı? Niyə bir kəlmə danışmadı? Ən azı, deyirəm, başsağlığı verə bilərdi. Onu da vermədi. Heç bir kəlmə sözlə danışmadı. Sadəcə, axıra qədər elə hesab edin ki, mənə süzdü bu adam ki, mən özüm də özündən şübhələndim ki, o niyə belə baxır mənə? Elə bir şəraitdə olub həminki gün. Elə bil ki, bu gündə mən ondan sonra neçə dənə dostumdan, tanışdan bunu soruşdum. Hamı biraz şübhəli məqam olduğunu dedi, bu qədər. Kimsə aydınlaşdıra bilmədi. Mən elə başa düşəm ki, Qurban bəy, bu günə qədər bu araşdırdığımız, sizə zəng olunanlar, aydınlıq gətirənlər doğru yoldadır. Bu adam ora dəvət olunmuşdu ki, əmin etmək istəyirlər ona ki, həqiqətən də bu adamı biz öldürdük. Yoxdur artıq, o adam ölüb. O, onu birbaşa şahidi olmaq üçün gəlmişdi oraya ki, görüm, doğrudan mı deyirlər bunu öldürdük, yoxsa başqa bir adamdır. O,
Her şeye fikir verdi. Divarda şekle de fikir verdi. Kim olduğuna da fikir verdi. Her şeye de fikir verdi. Ve bu bir karanlık megam olarak bugüne kadar bana karanlıktı. Bak, ben ondan aydın getirebilmirim bu ne meseledir. Öncedende de çok teessüf ki, ben fikir vermedim. Onlar beraber mi getdi? Yoksa herkes öz ayrı maşınına oturup getdi. Ben bunu hayal ki, ben yas yerindeydim. İnsanlar oradaydı. Onu yola salabilmedim. Yola salsaydım fikir verirdim. Yastan sonra anlık evden görüşmediniz bir soruşmazı kimiydi? Ne getirmiştin onu? Ne maksadın gelmişti adam? Ben Ali Nagiyev'le görüştüm ama bu barədə hiç söhbət eləmədim. Ve ben başka bir mesele için gelmiştim. Sadece ben onları müşahede eləmək için gitmiştim Ali Nagiyev'le ki bunlar bir baxın özlerini necə yapacak? Hakikaten de şüphelidirlər mi, şüpheli değiller mi? Ve ben onda gördüm ki her ikisi çok çetin bir durumdadılar. Hatta Kamran Aliyev'in elleri esirdi. Deyirəm ki, oğlumu zəhərləyiblər deyir ki, yəqin sən bizdən şübhələnməzsən da, eləmi? Ya, mən sənə baş prokuror muavini, hüquqşünas, prokuror bugün baş prokurordur. Heç olmasa, ən azı bir sual versəydi mənə ki, sən hardan bilirsən, nədən şübhələnmirsən? Birbaşa, sən bizdən yəqin şübhələnməzsən. Və Əli Nağıyevindəki o sözü ki, ərzə yazmaq qeydiyyata düşməsin, biz sözdən çölə axtaraq. Dedim, hə, artıq məsələ hər şey ortadadır. Və bu günləri də 6 ildir mənim vicdanıma, öz vicdanıma deyən şəxs nəyə araşdırdı, nəyə çıxdı ortaya? Mənim oğlum ki, bütün hər şeyi şəxsən onun köməsinə, o Şərafət Həsənova ki, təqdim eləmişdi ki, bax, bu bunun rəsimləri, bu maşınların nömrəsi, bu maşının rəngi, hər şeyini çıxarıb vermişdi. Və niyə araşdırmadı Əli Nağıyev, niyə qarşısını almadı bu məsələnin? Və bugünə qədər hani o adamlar, hani o maşın, hani, niyə araşdırmadı, mənə deyirdi ki, ya bütün her şey biz gel biz araştıraq. Ama baş prokurorluk var, istintaq idarəsi var, bunu araştırmağın bir yolları var. Əli Nağıyev, korrupsiya, diyor ki, korrupsiya idarəsinə mənə dəvət edirsən ki, yox, her gün sən burada olmalısan. Bilmirdim məni niyə oraya dəvət edirdi. Mən də çox zəng elədilər, mən şəxsən təkrar ikinci dəfə oraya getmədim və bilirdim ki, başıma nələr gələcək. Çox maraqlıdır, çox maraqlıdır. Yastan sonra Əli Nağıyev özü də bir dərsində maraqlanmadı, zəng eləmədi. Heç bəs nəcə oldu, nə təhər oldu. Bir dəfə elə zəng eləyibdi, sizi çağırırdı deyəsən o məşhur söhbətinizdə ki, gəl, məlumat ver, neynə. Amma konkret olaraq verdiyiniz pulla bağlı bir söz deməyib də sizə bu illər ərzində. Heç nədə demədi. Onun zəngindən qabaq mən bir dəfə mən özüm getmişdim. Amma düzdür, səhv eləmişdim, getmişdim. Yəni, oradan bir çıxmaq var. Yəni, məni 2 saatdə gecikdirdilər, hətta orada. Mən bilirdim ki, nələrsə ola bilər, amma özümü biraz soyuqqanına apardım ki, qoy, şübhələnməsinlər. Və ikinci dəfə mənə çox çağırdılar, mən getmədim. Ondan sonra Əli Nağıyev mənə zəng elədi ki, sən gəl bura, oturaq Kamran, sən mən danışaq. Görək, bunu necə həll edim? Dedim, Əli müəllim, bu necə danışacaq? Bu telefon itməyib, siz oturaq, biz üçümüz söhbət elə. Siz deyin ki, mən baş prokurorluğa zəng eləyəcəm, cinayət işi açılacaq, get ora. Bu başqa məsələ. Yoxsa məni siz korrupsiya idarəsində niyə dəvət eləyirsiniz? Və bugünə qədər o Emin Mürsəliyev deyirdi ki, baş prokuror bunu ciddi nəzarətə götürür, sən gəl bura. Hani bu ciddi nəzarət? Bu harda qeydə alındı ki, bu ciddi nəzarətə götürməyi? Bunlar nə iş gördü? Amma heç bir iş görmədi. Qurban bəy, hər şey ortadadır. Bunu artıq yəni, ən azı bir savadsız bir insan da qulaq asla bunu başa düşəcək ki, ortada nə var? Mən sizə bir söz deyim, siz ən azı baş prokurorun bu əməkdaşıdır, sıradan bir adam deyir, ölməyib ki, və şübhəli məqamlar var, şübhəli məqamlar sizə təqdim olunur. Niyə bu barədə bir ölçü götürmədilər və bugünə qədər niyə susurlar? Əli Nağıyev bu günləri DTK-nın rəisidir. Bütün sahələr ona tabi olmuş kimidir də, yəni bu günləri dinləmələr, araşdırmalar əlindədir. İstəsə, 2 saatin içində bütün hər şeyi. Heç sadəcə bir dənə gəlini dinləsinlər, dindirsinlər, yetər. O qara maşın, mən sonradan öyrənmişəm, mənim həyətimə qədər çox gəlib gedib. Gəlinin anası ilə çöldə çox söhbətlər olub. Amma bunu araşdıran... Hansı qara maşın? Mənə elə gəlir ki, həmin o oğlumu izləyənlər mənim həyətimə də, mən Türkiyədə olan müddətdə, oğlumun yanında, xəstəxanada olanda bu maşın çox gəlib gedib mənim həyətimə.
Ve onu görenler var. Ne var ki? Bəli. O maşın kırmızı da axı. Yox, bu nömrə bu kırmızı maşının üstündədir. O maşın qara rəngli, o maşının üzerinde nömrəni dəyişiblər, qara rəngli maşın üzerinde olur. Qara BMW olur. Bir dəqiqə bəbaçı. Əslən vətənlər, dəyərli dostlar, çox xahiş edirəm diqqətlə bu şəkilə baxın. Biz o günləri sizə dedik ki, Emin rəhmətli özü onu izləyən maşını çəkib yazırmış. Sizə göstərdik. Onun telefonun bir yerində öz qeydləri saxlanılıb. 10TX473 nömrəli maşın Emin'i izləyir. Həyətə girəndə TX ilə girib çıxanda KX ilə çıxır. TX. Deməli, X dönük K olur. Bəli. Bu şəkili də əsən vətənlər sosial şəbəkələrdən götürüblər. İndi bu nə vaxt yayılıb, kimdir bu cavan oğlan? Buradan da müraciət edirəm. Bu maşının əsas sahibi əgər bu şəkildə olan oğlandırsa, onu tanıyan varsa bizə xəbər edin. Təbii ki, Azərbaycan Respublikası Prokurorluğundan biz heç də gözləmirik Kamran Əliyevdən. Baxmayaraq ki, bütün bunları araşdırma oğulların vəzifəsində, amma araşdırası deyirlər. Cinayətkar özü əleyhinə araşdıracaqdır ki. Amma bu nömrə kimin nömrəsidir? Bu nə maşındır? Bu cavan oğlan kimdir? Ola bilsin ki, bunu biz izləyir. Bağışlayın, mənim bu adamdadır, Fura Beymiranım. Bizdən əlaqə saxlayın, xarş edirəm. Kimdir bu adam, bizə məlumat verin. Bəvələ ki, siz bu maşın sahibi ilə bir onu tapmaq, əlaqə girməyə cəhd elədiniz, yoxsa yox? Yox, cəhd eləməmişəm. Cəhd eləmədiniz ümumiyyətlə? Qurban bəy, mənim bu günləri cəhd eləməyim də o qədər əhəmiyyət kəsb eləmir, çünki onlar mənə heç bir söz deməzlər. Yəni, ən azı fakt ortada ki, həmin nömrə hansı maşının üzərindədir. Yəni, bu köhnə bir maşındır, 10 seri ilə o vaxtların nömrəsidir o. İndiki maşınların üzərində ola bilməz. Yəni, bu, istədiyi vaxtı bu nömrədən çıxarıb başqa maşına taxırlar, o maşından başqa maşına taxırlar, belə idarə eləyirlər. Yəni, istədiyi əməliyyəti keçirmək üçün belə nömrələrdən istifadə olunur. Yox, ən azı bu zaman oğlanı şəkildə gördüyünüz əsən vətənlər, bu zaman oğlanı tapmaq lazımdır ki, onun maşının nömrəsi başqa bir maşında necə peydə olub? Bunun xəbəri var, yoxsa yox? Yox, yəqin ki, yox. Adamların arasında bu uca olub, olmayıb. Bəlkə də indi özü gördü, bəlkə bundan sonra ortaya çıxa bilər, deyə bilər ki, bu anda da çıxmaz, yəni, amma bunu istintak araşdıracaq, çıxaracaq ortaya. Mən bugün o gün dayanacaqda duran oğlanla görüşdüm. Adam artıq Rusiyada yaşayır, keçib Rusiyaya çıxıb gedib. Mən ona dedim, o həmin zamanı xatırladı. Həsrət 6 il keçməsinə baxmayaraq. Nə vaxt görüşürüz? Oğlum... Nə vaxt danışdınız? Necə? Nə vaxt danışdınız deyirəm axırın zəfər? Bugün danışmışam. Bugün danışdım. Bütün hamısını bəzən oğlum bu narahat olan müddətdə də mənim maşından gedirdi, öz maşını həyətə bıraxırdı, yanıma mənə verirdi. Biz maşınlarımızı dəyişirdik. Oğlum narahat imiş demək. Ondan dolayı dəyişik maşınlarla gedirmiş. Hər iki oğlumun... Niyə danışmırsınız? Başa düşünün, niyə durursunuz? Mən elə bilirəm, kəsilir, siz görünmürsünüz deyə. Yox, mən özüm sizi böyük ekrana verirəm ki, bizi xalqlara bakıyorsun. Hər iki maşını xatırladı, dedi, hə, mən sizin oğlunuzu çox gözəl xatırlayıram. Məni də işdən qovdular, çıxartdılar. Yəni, mənə də şübhəli gəldi ki, bir günün içərisində sizinlə görüşəndən sonra məni oradan uzaqlaşdırdılar, oranın kira haqqını %100 qaldırdılar. Məsələn, 1000 manat verirdimsə, 2000 istədilər bir gündə, dedi, boşun gəlmirsə, çıxıb gedə bilərsə, mən də oradan ayrıldım. Amma mənə şübhəli gəldi ki, bu niyə belə oldu, məni niyə oradan uzaqlaşdırdılar? Mən ona başa saldım ki, belə bir hal var. O inan, and içdi ki, mən o adamları indi
xatırlaya bilmərəm ki, məsələn, orada saqqalı bir adam olubmu, ya hansı bir formada insanlar olduğunu xatırlaya bilmərəm. Çünki bilsəydim ki, orada onlar niyə görə axtarı və sonu necə oldu, yenə də mən xatırlayardım. Çünki ondan sonra biz onunla görüşməmişdik, ona demədik. Çox müddət keçib, 6 il keçib. Yəni, bu günləri mənim üçün maraqlıdır insanların sifətini gözləmək. Məsələn, bu günləri saqqallı adam gəlsə, 5 ildən sonra da gəlsə, mən onu tanıyaram sifətdən. Bayaq siz konuşanda bizim tamaşaçılardan bir nəfər haqlı olan bir şey yazdı. Dedi ki, adətən yas yerində, yasa gələn adamlarla yas sahibi yaxınlaşır, görüşür, minnətdarlığı bildirir. Tanımadığına soruşur ki, siz kimsiniz, kimlərdənsiniz? Desən, Sarvan bəy soruşdu. Siz heç həmin o saqqalı adamı yaxınlaşmadınız ki, qardaş. Qurban bəy, artıq o adam gələndə mən Əli Nağıyevlə getdim stolun arxasına, oturdum onun yanında, onunla görüşdüm. Artıq bunun nə zaman gətirildiyini orada başqa qardaşım vardı. Qardaşım qəbul edirdi bu insanları və onu bizim yanımıza gətirdi ki, Əli müəllim, buyurun. Adam amma Əli müəllimin yanında oturmadı. Amma adam ayrı oturdu. Bizə yaxın gəlmədi. Amma maraqlıdır ki, ancaq o mənə baxırdı. Yəni, baxırdı, ən azı bir başı ilə də olsaydı, deyə bilərdi ki, Allah rəhmət eləsin. Amma elə bil ki, içində bir küm vardı bu adamın. Sən necə yəni, sən yasa gələsən, gəlib oturasan və yasın sahibinə sən başlığı verməyəsən, yəni bu biraz doğrudan da şübhəlidir. Və ona görə mənim içində bu şübhə qalıb, o vaxtından var və bu günləri o qədər insanlardan da soruşmuşam, mütəmadi olaraq soruşuram, o insanı xatırlayırsınız mı? Bu kim idi? Bəlkə siz hansısa tanıyırsınız. Yəni, heç kim tanımadı. Amma mən elə başa düşürəm ki, Türkiyədə də bu məsələnin araşdırılmamasına problem yaradan elə olardı. Mən onu türk əsilli bildim. Və belə ki, yola salanda, yası tərk eləyəndə o adamı siz yola saldınız mı? Arxasınıza getdiniz mi? Mən arxasınıza getmədim. Pləkənə qədər Əli Nağıyevlə o çıxırdı, gedirdi. Mən Əli Nağıyevlə görüşdüm, ayrıldım. O adam yəni heç mənə tərəf dönüb baxmadı ki, mən ona da bir minnətdarlığımı bildirəm. Amma hərçənd nə minnətdarlığımı bildirəcəm? Yəni adam gəldi, yəni başlığı vermədi belə. Yəni bir kinli-kinli bir baxdı mənə və ona görə biraz maraqsız oldu. Yəni həm də bu qədər belə içimdə biraz şübhə yox idi. Yox, bir şey, mən niyə bu sualları verirəm mən belə ki? Bəli. Deyək ki, yasa bir adam gəlir, yad adamdır. Sənə kinli-kinli baxır, başsağlığı vermir. Ən azı, sənə sizin yerinizdə kim olsaydı, ya özü, ya qardaşı, ya uşaqlıdan birini tapşırardı ki, valla bir bax ki, bu adam kimdən gedir, hansı maşından gedir, o maşının nömrəsi nədir, hansı istiqamətə getdi. Siz sonra deyək, maraqlamadınız ki, o adam hansı maşından gedir. Doğrusu, Əli Nağıyev deyəndən sonra ki, mənimlədir, mən ondan sonra onunla maraqlanmadım. Amma sonradan, mən Əli Nağıyev həmən sual verdim ki, Əli müəllim, o orada oturan adam kimdir? Dedi ki, fikir vermə mənimləndir. Mən buradan Əli Nağıyevə bir soruğu göndərirəm. Çox hörmətli Əli Nağıyev. O adam kim olub? O saqqallı yasa gətirdiyin adam kim olub? Zəhmət olmasa bu arada bir açıqlama verəsən. Ya bəyvəli kimin özünü telefonla deyəsən. Ya elə bir rəsmi açıqlama verəsən bu hadisələrlə bağlı. Susmaq Əli Nağıyev həmişə qızıl deyil. Eşitmirsən ki, susmaq qızıldır. Amma bu məsələlərdə susmaq qızıl deyil. Susmaq razılıq əlamətidir. İttihamı qəbul eləməkdir. Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri kimi sizə yaraşmaz ki, haqqınızda bu qədər ciddi təhamlar ola-ola susasız, gözləyəsiz, danışmayasız, aydına gətirməyəsiz. Təbii ki, indiki halda əzizən vətənlər İlham Əliyevin bir prezident kimi vəzifəsidir ki, bu qədər ciddi faktlar var. Ən azıda ki, 200 min rüşvət məsələsi var ortalıqda. Baş prokuror və Əli Nağıyev birgə alıblar. Prezidentin vəzifəsidir ki, çağırsın qəbuluna, soruşsun ki, qardaşım, bir də görüm, bu nə məsələdir belə? Sən məni biyabr elədin ki, mənim kimi təmiz, bilinir bir prezidenti sən ləkəliyirsən öz hərəkəti ona. Mən rüşvət almıram, mən rüşvət haramı yemirəm, nə özüm, nə arbadım. Aldığımız əmək haqqı ilə dolanırıq, xalqa xidmətçiyik biz. Sən amma
baş prokuror Kamranla birləşib adamdan 200 bin almışsınız, mənə də verməmişsiniz. Ən azı İlham Əliyev bunu deyə bilər. İlham Əliyev Əsən Vətənə bunu deyəmir. Qurban bəy. Qurban bəy. Bəli. Mən inanıram ki, bu verilişdən sonra cənab prezident düzgün məlumatlandırılacaq. Mən o vaxtı mənə çatan məlumata görə o vaxtı Əli Nağıyevi dəvət olunub prezident aparatına. Ola bilsin ki, Fuad Ələsgərov səviyyəsində dəvət olunub. Orada bu məsələyə necə don giydiriblərsə, artıq mən deyə bilmərəm, bunlar hamısı susub. Və nə deyiblərsə, bu məsələyə necə orada aydınlıq gətiriblərsə, hər kəs susdu. Heç kim bu barədə mənim ərizələrimi qəbul etmədi. Elə Fuad Ələsgərov üstünü yazdı, nəzarətə götürdü, göndərdi baş prokurorla, baş prokurorla oradan attı kənara. Və bugünə qədər mən baş prokuror Kamran Əliyevi məhkəməyə verdim. Məhkəmələr buna baxmaqdan imtina elədilər. Münir canım, mən vətəndaşam, mənim ərzəmin müddəti keçibsə və bir dənə deyə 200-300 dənə ərzəmin müddəti keçəndən sonra mən məcburam məhkəməyə müraciət edəm. Məhkəmələr baxmaqdan imtina elədi. Məhkəmələr bir yana bu baş verən hadisə, sizin dediyiniz faktlar, bizə verilən məlumatlar olduqca ciddidir və bir dövlət başçısı əgər özünüz təmiz adam hesab edirsə, əgər İlham Əliyev özünü, Azərbaycan hakimiyyətini, qanuni, normal, sivil hakimiyyət hesab edirsə, belə vəziyyətdə mütləq çağırmalıdır Nağıyevi, Kamran Əliyevi, ilk növbədə olanın ərizəsini almalıdır. Əsən vətənlər əslində baxsa tərtər işinin açılmamasında, tərtər işində indiki oyunbazlığın da səbəbkarları bu adamlardır. Şəxsən Əli Nağıyev və Kamran Əliyev. Bəli, bəli, bəli. Niyə? Çünki Kamran Əliyev tərtər işini araşdırmalıdır. Burada generallar cinayət məsuliyyətinə cəlb olunmalıdırlar. Başda Xanlar Vəliyev olmaqla. Amma Xanlar Vəliyevə qarşı Kamran heç deyə bilməzsə. Çünki o gün dedim, deyər, basıb gözünü çıxadır ki, sən 200 bin alıbsan, mən də almışam, biraz olur. Milyonlar oradan burada nə olar ki? Sən aldığın lofuqdur, mənim aldığım rüşvət puldur. Deyə bilər, deyir və deyir ya bunu. Yəni, bu adamlar özləri cinayətkardırlar deyə, şantaj altındadırlar deyə, Əli Nağıyev də, Kamran da. Tərtər işində axıraya da gedə bilməzdir, qətiyyən. Tam əksinə, Əli Nağıyev bilavasitə maraqlıdır özünün etdik mənsubiyyətinə görə, özünün xidmət etdiyi klana görə, PKK-ya nökərçilik elədiklərinə görə məcburdurlar ki, Xanlar Vəliyevi qorusunlar, Həsən Vətənlər. Maisi qorusunlar, Barxudarovu. Məsələ budur. Ona görə də İlham Əliyev mütləq çağırmalıdır bu adamları, ərizəsini almalıdır, kənarlaşdırmalıdır. Baş prokuror vəzifəsinə Azərbaycanda kifayət qədər namuslu ləyəqətli hüquqşünas var. Kifayət qədər. Təcrübəli prokurorlar var. Onlardan birini qoyub, onları tapşırmalıdır ki, gedin bu işi araşdırın. Mənim heç bir şübhəm yoxdur ki, tərtər işində Əli Nağıyevin də iştirakı var, artıq Kamran Əliyevin də iştirakı var. Ona görə o işi açmırlar. Çünki açanda, yəni deyirəm, Xanlar Vəliyev deyəcək ki, sən o vaxtı korrupsiya idarəsinin rəisi kimi gəlmişdin, bura gəlmişdin. Çor idi, onu quşnas idi da. Sən görmürsün ki, lom soğurlar, qarı suya nə axır. Niyə müdaxilə eləmədi? Əkcədə sən də Əli Nağıyevdə molodes sabah bir dənə sağol almaq üçün prezidentdən ki, mən də getmişəm oraya təndir istəyikən, ikisində mən yatmışam, gəlib burada fırlanırdınız. Gör, çor deyildin ki. Vaxtında təbii görərdin də. Əgər mən qanunsuz görürdümsə. Bunu desə də yalan deməz. Doğru deyər. Bəy, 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 siz son dəfə nə vaxt müraciət eləmişsiniz İlham Əliyevə bu işlə bağlı? İlham Əliyevə son bəlkə bir 6 ay bundan qabaq. Və ondan sonra dayandırdım mən. Hər kəsə müraciətini dayandırdım. 6 ay bundan qabaq. Bir dəhə də müraciət eləyin. Bir dəhə də müraciət eləsəz yaxşı olar. Yox, müraciət eləyəcəm. Zətən bunun sonunu gözləyirəm. Mütləq müraciət eləyəcəm, dəfələrlə, hər gün müraciət eləyəcəm. Mən müraciət eləyəndə hər gün 2-3 ərizə göndərirəm. Vitse prezidentə, cənab prezidentə, başqa ola bilsin Fuad Ələsgərov, belə. Biz zaten Kamran Əliyevə müraciət eləməyən adı yoxdur. Yəni zaten Kamran Əliyev. Nə Kamrana, nə Fuada, heç isə
müraciət eləmək lazım deyil. Biləsiniz ki, bunu da, Kamranı da idarə edən, bunlara himayəçilik edən rəsmi qaydada Fuad Ələsgərovdur. Fuad Ələsgərovun özü də qatib cinayətkardır, onu biləsiniz. Azərbaycanda son 30 ildə əzən vətənlər, məhkəmə, prokurorluq, polis, hərbi və DTK'da olan bütün cinayətkarları, cinayət hadisələrinin adı şərikdir. Hamısından dolu alır, pay alır, xərac. Bütün prokurorlardan bu barədə mənə şəxsən deyən prokurorluq, ha. Ki bir ay gecikdirmişdim, 50 min aydın ona mən bir 50 min rayon prokuroru, Binəqədi rayonunda prokuror işləyirdi, and içirdi ki, 50 min ayda pul verirdik. Mən deyib bir iki aya bir ayda gecikdirmişdim, mənim salamımı almadı. Girmiş bir aparatı, mənim salamımı almadı. Təs-təs baxdı mənə. Bir də vəziyyət. Ona görə də sizi birbaşa xahiş edirəm. İlham Əliyevin adına yaxşı bir müraciət hazırlayın. Hadisə necə olub, nə tər olub burada danışdıqlarınızı və xüsusilə də, Əlin Ağayevdə bir 200 min rüşvət pul verməyinizlə bağlı, həmin o saqqallı adamla bağlı, tapılan bu maşın nömrəsi ilə bağlı, ətrafı yazın, deyin və xahiş edin ki, xahiş edin tədbir görün. Görək, İlham Əliyev bir prezident kimi öz vəzifəsini heç olmasa bu sahədə icra edə biləcəkmi? Şimdi futboldan danışar, yumurtadan danışar, maşının plyonkasından danışar. Görək elə Əlin Ağayevdən də, Kamran Əliyevdən də danışacaq yoxsa yox. Oldu mu? Mütləq yazın, böyük bir əsaslandırmış ərzə yazın. Surətin də mütləq göndərin mənə ərzənin. Şimdi xalqı təqdim edək. Azərbaycan xalqı bir daha əmin olsun ki, İlham Əliyev Azərbaycanı qanunda yazılan kimi idarə eləmir. Rəsmət dədəsinin bostanı kimi. Bölübdü, veribdü cinayətkarlara, kim nə bilir onu deyir. Qurban bəy, artıq bunu... Buyurun. Bu artıq bu veriləşi bütün dünya izlədi. Bütün Azərbaycan xalqı. Bu günlər elə bir rayonda elə bir insan yoxdur ki, bu haqqında mənə zəng edib soruşmasın ki, bu nə məsələdir. Hər kəs gördü. Yəni, bunun cavabsız qalması mən inanmıram. İnanmıram ki, cənab prezident bunu cavabsız bıraxacaq. Mütləq bu məsələ araşdırılmalıdır. Mən çox xahiş edirəm buradan yenə də ölkə rəhbərindən. Bir dəqiqə, məsələ burasında ki, Tərtəri də bütün dünya gördü. Dünya bilir, Azərbaycan xalqı bilir. Amma görürsün, Tərtərdə də İlham Əliyev ədalətin sona qədər bərpası üçün addım atmır. Ona görə arxayın olmayın ki, siz mən dedilən eləyin, rəsmiləşdirin bu şeyləri. Günlərin bir günü bu özü də İlham Əliyevə bir ittiham olacaqdır ki, sənə vətəndaş Bəybala Sönov övladı ilə bağlı bu şeyləri yazmışdı. Sənin iki dənə vəzifəli şəxsinin rüşvətxor olması ilə bağlı sənə konkret fakt demişdi. Sənə yəni siqnal vermişdi. Mən geri gəlmişdən xarşı eləmizin meşdorumuzdan o siqnalı bir də versin ki, İlham Əliyev eşitsin. Bu siqnal arasından vətənilər məxsusi Bəybala Sönovun dediyi Əlin Ağayevlə bağlı 200 min dollar rüşvətlə bağlı. Yəqin ki, bu siqnalı İlham Əliyev duyar. Özə siqnal istəyirdi, biz də o siqnalı verdik. Bu siqnal Əlin Ağayev və Kamran Əliyev üçün idi.